Ondan sonra da ermeniler geri çekildi. Erməni silahlı qüvvələri ilə Azərbaycan ordusunun Azərbaycan-Ermənistan dövlət sərhədinin təyin edilməsi prosesi davam edir. Əskərlərimizin dediyinə görə bu dəfə də ermənilər olmalı olduqları əraziyə geri çəkiliblər. O sosial şəbəkələrdə baxmışsınız da o qadınlar. Erməni əskərlərimizin görürsünüz. O burada başlayır. Ondan sonra da ermənilər geri çəkilir. Əvvəlcə orada postanlar durdurdu, aşırı bunu özü. Aha. Sonra çəkdilər bunu, bura getdilər. Düz qoymuşdur. Aha. Bir də çəkildilər geri. Hə, çəkildilər geri. Şeylər səsə boy olur. Aha. Cumaqlar çıxıb düzdü. İndi biz oradan ermənilərin patronunu görə bilərik. Atış açmırlar.